Nizami. Onun da adı digər çağırışçılar kimi burada ilk dəfə səslənmişdi. O da digərləri kimi hərbi xidmətə buradan yollanmışdı. Lakin onun keçdiyi yol digərləri kimi olmadı. O gündən düz 20 il ötür. Bu illər ərzində minlərlə çağırışçının adı burada ilk dəfə səslənsə də onun adı təkrar-təkrar eşidilir. Şahbazov Yavər Əlbalıoğlu 1973-cü ilin 1 noyabrında Xaçmaz rayonunun Qıraqlı kəndində anadan olmuşdur. 1981-91-ci illərdə orta məktəbi əla qiymətlərlə bitirdikdən sonra Şamaxı Mədəni Maarif Texnikumuna daxil olaraq rejissor-aktyor ixtisası üzrə təhsilini davam etdirmişdir. 1994-cü ildə təhsilini yarımçıq saxlayaraq könüllü olaraq ordu sıralarına yazılmışdır. 1995-ci ilin qanlı mart hadisələri zamanı baş vermiş döyüşdə həlak olmuşdur. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 sayılı fərmanı ilə Şahbazov Yavər Əlibalıoğluna ölümündən sonra Azərbaycan Respublikasının milli qəhrəmanı adı verilmişdir. Milli qəhrəman atası olmaq çox məsuliyyətlidir. Çox məsuliyyətli işdir. Hələ övladı yetişdirmək çox məsuliyyətli işdir. O mənə həmişə ürəyimdədir. Hələ ürəyimdədir. Hələ tək qalan kimi danışıram. Yavərlə danışıram. 19 ildir dünyadan gidib. Ancaq ki, bu yadıma düşəndə, onları mən xatırlayın da hələ bilə deməli, bu saat gözümün qabağındadır. Hər balanın da üz yeri var. Bu barmaqlar beşi də. Hansı barmağı kəssə görünətir də. Övlad da hələ bir şey var. Mənim hərbidə qalmağımın bir məqsəd olub ki, qardaşıma görə. Həmişə istəmişəm ki, şəhidlərimizin, yəni qəhrəmanlarımızın qanı yerdə qalmasın. Mən də şəxsən istəyirəm ki, məsəl üçün qardaşımın yolunu davam etdirim. Yəni ona bir layiq bir qardaş olum. 21 il bu ömür yaşayıb. 21 ildə kiməsə bir dənə belə nətərdim, pisli eləmir bu adam. Hətta deyilər ki, siz 4 qardaş deyil, onun kimi ola bilməzsiniz. Ümumiyyətlə, bu qəhrəmanlar, şəhid olanlar ailədə seçilən evladlar olur. Yavər Şahbazov incəsənətə meyilli bir insan idi. Amma buna baxmayaraq, onun qarşısına qoyan, yəni mən hərbi dərsi nəzərdə götürürəm, onun qarşısına qoyan bütün tapşırıqların öhdəsindən çox məharətlə gəlirdi. Məhz buna görə də o dərs dediyim müddətdə fərqləndiyinə görə tağım komandiri vəzifəsində çalışırdı. Həddindən artıq çox tərbiyəli bir şagird olub və digərlərindən də fərqlənirdi. Yəni, öz oturuşu ilə, duruşu ilə, böyük-kiçik tanımağı ilə. Yəni, məsələn, kollektivdə, öz kollektivində səmimi, amma dərs zamanı həddindən artıq çox tələbkar bir şagird kimi yaddaşımda. Bu dövrün uşaqları demək olar ki, hələ hamısı oxuyurdu. On birinci sinifi qotardı. Apardım
öz həvəsindən, özünün istəyi ilə Şamaxı, Mirzə Ələkbər Sabir adına Şamaxı mədəni maarif texnikum. Aktyor rejissor kursuna qəbul oldu, imtihanı verdi öz müxtəmə. 10 ay qalmışdım tarmağa məktəbi. Alıb paviskasını da gəldi ki, yox, mən gedirəm. Dedim, haraydı sənə, bir deyən də, qoy bir sakitçilik olsun, şey olsun. Dedik ki, tutacaqlar məni. Vay, indi biletimə də vuracaqlar peçatı ki, bu fəraridir. Xain kimi, mən vətən xaini kimi olacağım, sən xalqın üzünə baxa bilməyəcəksin. Başımı salıb gedəcəksə xalq içindəki flankəsin oğlu fəraridir. Hələ oldu ki, daha indi gitti, xalqın üzünə nə sərdiyim ki, başı aşağı yox, indi başı tik baxmağıma səbəb oldu yavə. Gələkdən qabağa mən də toylara gedirdim, musiqi çıxan edirdim. O da deyirdi, mən qarmon çalıram. Sonra qarmonu getirmişdi çasda. Ona görə bir yerdə, çox olmasa da bir az vaxtda, çünki bizim o qədər vaxtımız olmurdu axı, biz tez musiqini çalardı. O tədbir olan vaxtlarda, o 6 bazar günlər məsəl üçün, həmən günlərdə biz qısaca olaraq ona çalırdıq qarmonla. Belə, qısaca. O da meyilli idi musiqiyə, çox meyilli idi. Fevral ayının 28-də gəldi, dedi ki, bəs, Novruz bayramına hazırlaşırıq hərbi hissədə. Kim nə aləti bacarır çalmağı, onu getirəcək və uşaqlar, o cümlədən Xəyyam deyən əsgər yoldaşı onu nağara çalırdı. Şimdi uşaqlar alıb, aparılıb, sənə qarmonun da aldı, gitti. Bu Elçin qardaşı bunu, bu kəndi avtovağzalda burada, yola çalmağa gidəndə, burada, bu kənddə yaxın dostu var idi, Araz deyən oğlan. Araz da hərbi xidmətdə idi, Qarabağda idi. Gidir o kişiyə, Araz öyədə olur. Havacat xala çıxır bayraq. Çıxır, görüşür, Havacat xala, sağ ol, gidirəm. Haa, bala, belə elirdir. Havacat yanıbdı o kişiyədə. Havacat xala, məni dilimdən Araza çoxlu salamlar deyərsə, bəlkə heç görüşmədim. Haa, bala, bu nə sözdür sən deyirsə, Allah qoysa gələcəksən də biraz da. Nə biləm, hələ bir günə ki, ürəyimə düşən kimi. Sonra qardaşına da deyib ki, Elçinə, avtobus gəldidir. O vaxt Xaçmazdan gəlirdi avtobus səhər-səhər. Gəldidir, gələn kimi avtobusu tindən çıxan görüb deyir, yapışdıdır mənə. Qarta ağladıdır ki, o çalıb. Qardaş, bəlkə daha görüşmədim, bəlkə gəlmədim. Dedimdir, sən heç ödə belə deyilmiyim, neç deyişindim. Yox, mən ödə özümü saxladım. Anamın yanında özümü bildirmədim, bəlkə heç gəlmədim. Hələ bir günə bunu gözünün qabağında olub ölümü. Hələ deyir, görüşüm deyir. Mən də çıxdım deyir, avtobus özünün yanına deyir. Qarmanı qoydum deyir. Bu ağlamanı saxlaya bilmir deyir. Hələ gidəm. Mən bunu nişanlamışdım. Nişanlıydım. İndi mənim də fikrim buydu ki, Mart ayın bu Noruz bayramında qız üçün nişan apar, böyük nişanı. Hər gün səhər səhər məktəbə gəlirəm, onun üstündə qarşılaşıram, abidəsinin önündən keçirəm. Təbii ki, o günlər xatırlanır, yadıma düşür. Ayın 17-si idi də, mən Qıralıda qonşu kənddə dərs deyirəm. Orada işləyirdim əvvəl. Gəldim evə, televizora baxanda Zaman xəbərlər proqramı girdi ORT kanalından. Və 5 dəqiqə Bakı haqqında məlumat verdi ki, bəs Bakıda belə bir hadisələr baş verib, 4 nəfər şəhidimiz var, fikrimdə də deyil. Bu 4 nəfər şəhidin biri mənə qardaşım olar. Mən inanmırdım, amma bir şeyində inandım gözlərimə ki, uşaq vaxtı oynayırdıq, onda biz Aleksevkada yaşamırdıq, Qıralıda yaşayırdıq. Tullanırdı, mən ondan deyirəm də, böyük inim, o tullanırdı mənə üstümdən, o tərəfə, bu tərəfə uşaqdı. Mən də zarafat ayağımı qaldırdım yuxarı. O, mənim ayağıma dəydi, onun ayağı düz dəydi kravatın tinlə. Bax, bu hissəsi. Dəydi kravatın tinlə.
Qan aldı getdi bunu alnın. O yer çapıq var idi. Balaca bir göy kimi. O çapıq hələ də var idi. Belə ilədim, baxdım ora. Ki sifətin istərsizmə deyil, o tanınardı ya tanınmaya. Onu görəndən sonra dedim ki, ha, bu budur. O çapıqdır. Bu budur. Allah rəhmət eləsin bütün şəhidlərimizə. İkisi qardaşımın oğlunun adını qoymuşuq. Yavərin adını. Allah ona verməyən ömrü ona versin. Yaddan çıxmaz qardaş. Mən çətindim. Mən hələ dərk eləmirdim ki, ölüb. Hələ bilirdim ki, nə tərəli bir yuxu kimi. İnanmırdım. Hətta əskərlər gəlir, saat 8 idi. Əskərlər orada gələndə, yəni qardaşım cənazəsini getirəndə. Elə bilirdim ki, yəni bunu olduğu açılmışsın, elə bilirdim ki, o da oradadır. Hələ axtarırdım. Sonra... Neyse, bu qədər. Biz artıq həmən bölgəyə gedəndə, həmən döyüş bölgəsində, biz artıq ayrıldıq qruplar. Çünki biz kəşfiyyat qrupası olduğumuza görə biz ayrıldıq onlardan. Ayrıldıq, atışma başladı. Atışma başladı və səhərəcən davam elədi. Səhərəcən davam elədi, günorta yarısı atışma dayandı. Atışma dayandı və hamı yoldaşlar bir-birindən soruşurlar ki, kim deməli, yaralanıb, kim vurub. Mən də o cümlədə mənə yaxın çox olduğuna görə Yavər. Birinci onu soruşdum, dedilər ki, vurublar Yavəri. Ondan sonra biz Çasta gəldik. O cənazələri getirdilər hərbi hissəyə. Hərbi hissədən sonra rayonlara bölürdülər. Rayonlara böləndə mən də Xaçmazlı olduğuma görə, Xaçmaza olan valideynləri tanıyırdım. Valideynləri tanıdığıma görə o evə mən, yəni o mənə məsləhət gördülər ki, sən gedəsən Xaçmaz rayonuna. Mən sonra komandirdən xahiş elədim ki, mən ora getməyim də. Yəni bu xəbəri aparıb çatdırmaq hədsiz dərəcədə çətin idi mənim üçün. Doğrudan çətin idi. Mən necə gedib deyə bilərdim ki, belə. Yavər dünyasını dəyişəndən sonra mən birinci dəfədir bu qarmonu əlimə alıram. 19 ildir. Yavərin barmaqları, əlləri işləyib bu qarmonda. Yavər ürəyimə dağ qoydu işte. Mən arzum oydu ki, mən 5 dənə oğlum vardı. O 5 balam məni cəmatı içində alıb çıxınlar, nə apar, dəfirləsinlər. İndi Allah belə qismətlədi ki, mən apardım. Bu böyük dərd. Yaşayıram, həyatda yaşayıram. Yiyirəm də, gezirəm də, gidən yerimə də gidirəm. Amma Allah Teala heç bir valideynə bala dağı göstərməz. O valideyn bəxtəvərdir ki, o balasının ölümünü görməyib, ondan qabağa ölüb. Çox ağırdır, çox. Çox ağır. Özü də belə bir vaxtda dünyasını dəyişdi ki, bütün bu yerin altındakı canlılar, torpağın altındakı üzə çıxır. Biz bir tək mən yox, Lənkərandan, Aqsudan, Siyəzəndən, Ağbaş kəndindən. Biz apardıq yaz vaxtı
torpağın altına koyduk uşaqlarımızı. Əskərlikdə əskər yoldaşına bərabər dost olmaq çətindir. Yəni dost olmaq üçün ürəklər yaxın olmalıdır bir-birinə. Mən də ona yaxın olmuşuq bir yerdə. Ürəklərimiz bir-birinə çox yaxın olduğundan. Dostluq eləmişik. Tək şəkili yox idi onun. İkimiz bir yerdə olan şəkilimiz oldu. Tək şəkillər yox idi. Bəlkə bir 10 dənə şəkil var idi. 10 şəkilin ikisi də hamı biz bir yerdə idi. Tək şəkili yox idi. Sonra bu şəkili götürdü, jurnalist apardı. Yəni verdi qəzetə. Səhərsi günü məni çağırdılar, ştaba çağırdılar. Təcili. Getdim, gördüm ki, qəzet gəlir bizim çastada çıxıb. Qəzetdə Şahbazov Yavər Əlbalıoğlu adı yazılıb, ancaq şəkil mənim şəkilimdir. Şəhidlərin şəkillərinin arasında komandir Sroçno Uvalnini. Otobuska verdi mənə ki, Sroçno evə gedməlisən, evdə narahat olacaqlar həqiqətən də. Onu sutuq otobuska verdilər mənə, mən gəldim evə. Belə şəkillərimizin də belə xatirələri olur bir yerdə bizim. Mən ürək mağur gəlir. Onun şəkilləri oyna boyuna düşəndə. Qoy qalsın. Nə var da ki, mən sağam. Qalar, sonra istəsə saxlasın mənə, istəsə. Yox, mən incitməyəm. Mən hələ bilədəm onu bir şəkili yerə düşəndə, məni ürəkim düşür yerə. Hələ bilədəm deyəcək ki, yavər, anam mən ucə daha unutur. Mənə hələ gəlir. Yox, yox. Ya təsəllidə, heç bir şeydən təsəlli yoxdur. Mən yenə deyirəm ki, axır, mən bilirəm. Bu, evladımı getirdilər cənazəsini, dəfin elədi o. Ancaq mənim kəndimdə, mənim oğlum kimi, 3 dənə də ondan əlavə şahid var. Heç birinin cənazəsini yerin bilmir. Onlar da atadır, anadır, valideyindir. Onlar hiç cənazəsini bilmir ki, gitsin bir orada bir dua tutsun, bir Yasin oxutursun qəbrinin üstündə. Bunlar neyiniz? Hamı şəhidlərimiz, qəhrəmanlarımız bizim qardaşlarımızdır. Hamı bizim üçün onlar əzizdir. Biz bugün onların sayəsində bugün ayaq üstəyik. Yavər Şahbazov həm nümunəvi şagird, həm də milli qəhrəman rütbəsinə yüksəldiyinə görə biz onun oturacaq yerini, oturan partasını bir xatirə olaraq boş saxlayırıq və dərs zamanında onun haqqında, onun göstərdiyi şücayətlər haqqında şagirdləri məlumatlandırırıq. Torpağın bar verdiyi anda torpağa verilən yavər səhnədə qoyduğu tamaşalarla deyil, həyatda oynadığı rolla yadda qaldı. Tanrı ona rejissorluq diplomu əvəzinə Azərbaycan Respublikasının milli qəhrəmanı adını verərək yaddaşlarda qürurla anılmağı nəsib etdi. Qurban etmənin vaxtı çatıbsa səndən hansı namərd əsir gəyər can qoyuram başımı ayaqlarına ey ana torpağı ey Azərbaycan üstünə ateşlər yağan torpağım məhəbbət ocağım ülfət ocağım mənim hamıya bar verən bağım ah çəkmə bu